Rusiya Ukrayna ətrafında hərbi mövcudluğunu gücləndirməkdə davam edib. Kırım, Belarus və Şərqi Ukraynaya yaxın ərazilər də daxil olmaqla bir çox yerlərdə yeni qoşun və hərbi texnika yerləşdirilib. Bu barədə New York Times qəzeti məlumat yayıb. Rusiya Prezidenti Vladimir Putin dəfələrlə bildirib ki, onun işğal planları yoxdur. Lakin Ukraynanın şimal, cənub və şərq sərhədlərində təxminən 130 min Rus əskəri var. Qərb rəsmiləri artıq hər an hücumun başlayıb biləcəyi barədə xəbərdarlıq ediblər. Rusiya qırıcıları hava patrullarına başlayıb və Rusiyanın güclü S-400 hava hücumundan müdafiə sistemləri Belarus-Ukrayna sərhədli yaxınlığında yerləşdirilib. Məlumatda bildirilib. New York Times Rusiya qoşunlarının Ukrayna ətrafında cəmləşməsinin ötən günü olan xəritəsini təqdim edib. Bildirilib ki, xəritə Ukrayna və Qərb rəsmlərinin, eləcə də müstəqil hərbi analitiklərin əldə etdiyi məlumatlara və peyk görüntülərinə əsaslanır. Xəritədə Rusiyanın cari mövqelərinin təsviri, eləcə də Ukraynanın zərbə məsafəsində yerləşdirilən qoşunların sayı və texnika növlərinin geniş təxminləri əks olunub.